2000 yılında fikrin tekniklerine kadar bitirmiş ve hemen yıl 657 balla Bakı Devlet Üniversitesi'nin Mühendis Mühendisliği Fakültesi'nde atılmışım. 4 yıl ərzində fikrin təqəbiyle təhsil aldıqdan və Üniversitesi Tərcüləmə Diplomu ilə bitirdikdən sonra öz magistr təhsilimi müvafiq olarak Almanya ve Amerika Birleşmiş Ştatlarında almışım. Hal-hazırda siyasi elmlər və beynəlxalq münasibətlər üzrə əməkdaşlıq kimi fəaliyyət göstərirəm. Artıq 10 ildən çox məktəb bitirməyimə baxmayaraq 248 sayılı məktəblə mənə doğma olan bu təhsil ocağı ilə münasibətlərimi kəsməmişəm. Zaman zaman mənim dərs demiş, mənim ürəyimdə hələ də üzeri olan müəllimlərimlə görüşürəm, onlarla əlaqə saxlayıram. Bundan sonraki 248 sayılı orta məktəbin bundan sonra da şagirdləri, məzunları olacaq bütün yoldaşlarıma da gələcək həyatlarında, təhsillərində, kariyerlarında uğurlar arzu edirəm. Kitab illəri ömrümün ən şirin duyğulu qayğısız günləri hər anı bir ömrə bərabər seyirli günləri ən təmiz arzulu onlarla fəxr edirik. İndi növbə bizimdir. Hədəfə də